Bismillah, velhamdülillah, ve salatu ve selamu ala Resulillah. Azizler, oruç yalnız aç kalmak, pehri saklamak kimi sıradan bir hareket değildir. Oruç, uca Rabbimizin bize emri ve yerine getirilmesi gereken en değerli ibadetlerden biridir. Bu sebeple oruç tutarken sadece aç kalmak kifayet değildir. Hemçinin dilimizi ve kalbimizi de korumalıyız. Çünkü ettiğimiz her ibadet uca Rabbimize erz olunduğu için çalışmalıyız ki tuttuğumuz orucumuz da üz ağımızla saf ve pak bir şekilde Rabbimize təqdim olunsun. Ona göre oruç tutarken yalnız maddi olarak orucu pozan şeylerden korunmak değil, hemçinin menevi olarak da orucumuzu pozacak, orucun meneviyatını zedeleyecek, orucun feyiz ve fəziliyyətini azaldacaq davranışlardan da uzaq durmaq lazımdır. Məsələn, oruçluyken diqqət olunmalıdır ki, qeybət, dedikodu, iftira kimi hərəkətlər və pis sözlərdən uzaq durmaq. Kobudluq, söyüş söymək, mübahisə etmək, dalaşmaq kimi xoşa gəlməyən hal və davranışlardan mənəviyyatını, orucun mənəviyyatını zədələyəcək hərəkətlərdən uzaq durmaq lazımdır. Həmçinin belə bir oruç Allah'ın istəmədiyi və Allah'ın qiymət vermədiyi bir ibadətdir. Ona görə də oruçlu olduğumuz müddətdə necə ki ağzımızdan girib orucu pozan şeylərə diqqət ediriksə, oruçlu olduğumuz zamanlarda ağzımızdan çıxıb orucumuzu zədələyəcək, orucumuzu bərbad edəcək, feyiz və savabını azaldacaq hərəkətlərdən ve danışıqlardan da uzaq duraq. Velhamdülillahi Rabbil Alemin.